Eğer kalbimiz abad olsa, özü bir dünyadır. İçinde yaşa. İçinde yaşa. Huzurla ömür sür. Huzurla ömür sür. Sıxılma, boğulma. Yersiz narahatçılıklar seni gəmləndirməz. Eğer kalbin abad olsa, kalbimiz abad olsa. O elə bir yerdir, elə bir məkandır ki, o abad olduqda insanlar səndən üst çevirsə belə, sən narahat deyilsən. Allah Davud peyğəmbərə deyir, Davud, Qul li'bədiyəl mütəvəccihin iləyyə bi məhəbbəti. Davud, get bəndələrimə çatdır. O bəndələrimə ki, məhəbbətlə mənə üstublar. Ma darrakum izə ahtəcəbtum ən xalqi. Davud onlara dinən, əgər insanlar sizdə qarşı eytinasız olsa, əgər insanlar sizə qarşı etinasız olsa, mən sənlə ünsiyyət qursam, niyə narahat olursan ki sən? Heç narahat olmazsan da sən. İzə rafa'at el-hicab fima beyni və beynəkum. Əgər sənlə mənim aramda olan o hicab aradan geçsə, o süni sərhədlər, sədlər aradan geçsə, günah hicabı, hətta tənzuru iləyə bi uyuni qulubikum, gözünlə mənə baxarsan, qəlb gözünlə mənə baxarsan, o insanlar da sənə sıxmaz. Sənə qarşı etinasız olanlar. Çox cılızıq deyənə hər xırda söz bizi incidir, narahat edir. Sanki bir uşaq kimi hər şeydən küsüb incimək. Niyə? Çünki Allahla ünsiyyət qura bilməyib bu qəlbimiz. Bu qəlb əgər vəsl olsa ilahi məhəbbətə, tohidə, sıxmaz bizi bəzi insanların etinasızlığı.